var. Paytaxt Bakımızda karantin devam edir. Allah'tan herkese səbir dilerim. Esası olan can sağlığımızı Allah bize çok görmesin. Bugün maşınımı ustaya aparacağım inşallah. Ama bilmirəm hansı usta olacak. İnşallah məsləhətli olacaqsa həmin ustada maşında olan o su radiatoru problemi var ki, onu həll eləməliyik inşallah. Hal-hazırda Mercedes CLK W208-in su radiatorunun təmiridir. Təmir eləyəcək usta inşallah. Sona qədər bizi izləməyə davam edin. Mən ustadan soruşmaq istəyirəm ki, bax usta, su radiatoru hansı səbəbdən bu vəziyyətdə düşə bilər? Qırışqadan ola bilər, pompadan ola bilər, termostatdan ola bilər, radiatın çiddi ondan ola bilər. Bəs siz bir usta kimi hansı radiatoru məsləhət görərdiniz? Yenisini alıb dəyişsinlər, yoxsa köhnəsini? İkincəl? Təzəsini. Təzə. Burada usta iş görə bayaq qeyd etdi ki, mən gördüyüm işə zəmanət verim. Elədir usta yoxsa necə? Elədir, bəli. 100%? 100%. Burası qeydir, hə? İstərək? Aha, partlayıb. Belə. Bu da antifrizdir. Bundan istifadə eləyəcəyik. Bunun firması nədir? Colline Antifriz. Blue, göy rəngdə. De inşallah istifadə eləyəcəyik usta. Görək ondan sonra nələr baş verəcək. İndi bu su radiatorunu belə opşu götürmüşük, gedirik moykaya. Usta qeyd elədi ki, bunun üzərini qəşən bir moykada yuduzduraq. Görək nə baş verəcək, gözəlləşsin. Bax bu gördüyünüz su radiatorun kırışkasını dəyişdi usta. Mercedes ehtiyat hissələri satılan dükandan aldıq. Dəyişdi usta və onun səhərsi günü belə bir problem yaşandı maşında. Radiator, su radiatoru çartladı. İndi hal-hazırda öz radnoy kırışkasıdır. Atmamışıq. Usta tövsiyə elədi ki, atma. At bagajda qalsın. Lazım gələrsə istifadə elə. Bax belə dostlar, çalışın siz də ehtiyatlı olun. İkinci əl maşınına çalışın. Bəzi hissələr var ki, onları işlənmişinə alın ölüxanalardan. Yəni gələcəkdə problem görməsin avtomobiliniz deyək. Ustamız su radiatorunu yenisi ilə əvəzlədi. Ustanın əl işlərini efrə verdik. Mazlum xanım.
Bismillah deyə xeyirli olsun. İnşallah problemsiz olar. İnşallah. Elə bir dəniz suyudur. Ay suda bu nədir əlavə elədin antifrizin üzərinə? Distil edilmiş su. Distil edilmiş su. Bu vacibdir də. Nə qədər qarışdırırsınız bunu? 5 litrə 3 litr. 5 litrə 3 litr. Baxın, ustamız bura əlavə elədi. Distiliz olunmuş. İndi bunu nə qədər gözləmək lazımdır ki, bu öz yerini tutsun da. Hə, aynı foto vəziyyətdədir hal-hazırda. Hə, ona görə tənzimləyəcəksiniz. Hə, lap yaxşı. Gedirəm. Bir sözlə məni izləməyə davam eləyin. Mənim fanatlarım, dostlarım, hər birinizə can sağlığı arz edirəm.